اللهم عجل لوليك الفرج. Din alimləri də bizim kimi bir bəşərdi. Kitablar mövcuddur. Allah Taala bizlərə ağıl bəxş etmişdi. Təqlid ağla batan şeydirmi? Nəyə görə məsumların rəvayətlərini bir kənara atıb, adi insanların ardınca gedirik? Təqlidi məzəmmət edən rəvayətlər yoxdurmu? Bu sualların cavabları ötəri bir baxışla Təqlid Hekayəti adlı bu video çarxda. İmam Baqir əleyhissalam Mədinədə yaşayırdı. Onunla Əhl-i Beyt tərəfdarları arasında birbaşa qarşılıqlı əlaqə qurmaq asan olmurdu. Bu da iki səbəb ilə əlaqədar idi. Birincisi, imamın hərəkət etməsinin məhdudlaşdırılması, ikincisi isə Əhl-i Beyt tərəfdarlarının Kufə, Bəsrə, Xorasan, Yəmən, Qum, Misir və digər məntəqələr kimi geniş coğrafi ərazilərdə yayılması. Bununla belə, imamlar insanların şəhri fətva baxımından ehtiyaclarını təmin etmək, məsələləri cavablandırmaq və mübahisələrin həlli üçün məsumun göstərişləri ilə hərəkət edən bir nəsil şagird yetişdirmişdilər. Əli İbn Müseyyəb İmam Rıza əleyhissalam ilə görüşmək üçün Qum şəhərindən Xorasana qədər 1000 kilometr məsafəni qət etmişdi. Geri qayıtmaq istədikdə imamdan yaşadığım yer uzaqdır və hər vaxt sizə əlim çatmır. Öz dinimin mühüm məsələlərini kimdən öyrənim deyə soruşduqda, İmam əleyhissalam cavabında dində və dünyada etibarlı olan Zəkəriyyə İbn Adəmdən deyərək buyurur. Əli İbn Müseyyəb geri döndükdə Zəkəriyyə İbn Adəmin yanına gəldim və ehtiyacım olan şeyləri ondan soruşdum deyə qeyd edir. İxtisas əhlinə müraciət təbii bir məsələdir və bizim daxilimizə yerləşdirilmiş bir xüsusiyyətdir. Öz ətrafına diqqət et və ümumi həyat tərzinin müxtəlif cəhətlərinə nəzər sal. Görəcəksən ki, bunlar üç qisimdir. Birinci qisim ixtisas əhlinə müraciəti ehtiyac bilmədən gördüyün işlər. Su içmək, tədris, valideyni zəng edərək onun sağlamlığından xatircəm olmaq və s. kimi işlər. İkinci qisim hər hansı bir ixtisas əhlinə sual etmədən çəkinərək tərk etdiyin işlər. Zəhər içmək, dəmir yolu relsində yatmaq və s. kimi işlər. Üçüncü qisim isə sənin üçün aydın olmayan məsələlərdə ixtisas əhlinə müraciətin zəruri olduğu işlər. Dərman içmək, ev dikmək, avtomobil təmir etdirmək və s. kimi işlər. Bu təsnif eyni ilə şəhri məsələlərdə də mövcuddur. Alimə müraciət etmədən görməli olduğun işdə namazın vacibliyi və insanlara yardım etmək kimi işlər. Alimə heç bir sual etmədən çəkinməli olduğun işlər. Spirtli içkilər içmək və insanların namusuna toxunmaq kimi. İxtisas sahibinə sual etməyə ehtiyac duyduğun məsələlər. Bu cür məsələləri alimin məsuliyyətinə qoyursan və zərər çəkmədən ayrılırsan. Məsələn, manatın dollarla satışının hökmü, Maus şəhərin buğda suyunun hökmü, internet üzərindən elektron bazarlıq və s. kimi məsələlər. İmamların zamanında Əhl-i Beyt və insanlar arasında əlaqə quran mütəxəssis alimlərdən ibarət bir qrup meydana gəlmişdi. Zürarə İbni Əyən, Muhammed İbni Müslim, Bərid Əcli Əbu Bəsir kimi etibar sahibi olan alimlər buna misal ola bilər. Belə ki, İmam Sadiq əleyhissalamın onların barəsində Allahın halal və haramında etibar etdiyi şəxslər, əgər onlar olmasaydı, nübüvvətin nişanələri kəsilər və yox olardı deyə buyurduğunu eşidirik. Hətta İmam Baqir əleyhissalam özünün Mədinə şəhərində olmasına baxmayaraq, öz tələbəsi Əban İbni Təqlibə Mədinə məscidində otur və insanlar üçün fətva ver. Mən öz şiyələrimin içində sənin kimilərin görülməyini istəyirəm, buyurmuşdu. İmamların şagirdlərinin bu seçilmiş hissəsi hədis raviləri olaraq tanınırdı. Bəzi insanlar elə təsəvvür edirlər ki, yaxud da onlar üçün belə bir təsəvvür yaradılır ki, hədis raviləri səsi qeyd edən bir cihaza bənzəyir. Onların işi yalnız imamın sözünü nəql etməkdir. Onların şərh etmək və bizim üçün şəri hökm çıxarmağa hər hansı bir haqları yoxdur. Yəni, Zürarə İbni Əyən insanlar arasında əyləşərək ancaq rəvayətləri təkrar edir və hər bir şəxs öz fəhminə uyğun istədiyi şəkildə başa düşür. Bu cür təsəvvür tamamilə yanlışdır. Ey dost, Kuleyninin Əl-Kafi kitabının 7-ci cildinə müraciət etsəniz, orada hədis ravilərinin imamdan hər hansı bir şey qeyd etmədən nəql olunmuş çoxlu rəylərinin şahidi olacaqsınız. Yəni, onlar İnsanları rəvayətlərin təfsilatına daxil etmədən şəhri hökmün xülasəsini çıxardırdılar. Eyni nizam indiyə qədər istifadə olunur. 83-cü səhifədə Şeyx Kuleyni heç bir rəvayət qeyd etmədən İmam Rıza əleyhissalamın tələbəsi Yunis İbn Əbdurrəhmanın rəylərindən ibarət kamil bir fəsil zikr edir.
95-ci səhifədə İmam Cavad əleyhissalamın tələbəsi Fəzil İbni Şazanın rəylərini "Ey Fəzil, nə üçün rəvayət zikr etmirsən?" demədən zikr edir. 92-ci səhifədə Ömər İbni Uzeynənin əlində bir-birinə qarışmış, haqqı batildən ayıra bilmədiyi rəvayətlərlə Zürarə İbni Əyənin yanına gəldiyini qeyd edir. Zürarə Ömər İbni Uzeynəyə "Sənə rəvayət etmədən xəbər verəcəyəm" dedi. Yəni, əgər rəvayətlər sənin üçün qarma-qarışıq olsa, onları bir kənara qoy və əsas şəhəri hökmü məndən dinlə. Sözün qısası, hədis ravilərinin iki əsas vəzifəsi var idi. Birincisi, imamların rəvayətlərini hifz etmək, bir-birlərinə nəql etmək və bu əzəmətli irsin yox olub aradan getməsinin qarşısını almaq. İkincisi isə insanların ehtiyac duyduqları şəhəri fətvaları təqdim etmək. Düzdür, onların cavabları bəzən bir-birindən fərqlənir. Necə ki, İmam Sadiq əleyhissalam, "Allaha and olsun ki, biz sizi ancaq qüvvəniz yetdiyi qədər yüklüyürük" deyə buyurur. Yəni, əsas mənbə Səqəleyn və məsələlərdəki ixtilaf dairəsi bəsit olduğu müddətcə fərqliliklərin olması məqbuldur və bunda insanlar üçün asanlıq vardır. Davud İbni Hüseyn İmam Sadiq əleyhissalamdan "Hədis raviləri arasında bir hökmdə ixtilaf olduğu zaman nə edək?" deyə soruşduqda, İmamın həmin soruşulan ixtilaf halına rəy bildirmədən və heç bir narahatçılıq keçirmədən verdiyi cavab diqqəti cəlb edir. O, sual verən şəxsə ixtilaf halında ələm şəxsin ardınca getməsi üçün öyüd nəsihət verməklə kifayətlənərək buyurur. Onlardan bizim hədislərimizi ən yaxşı bilən, fikhi məsələlərdən daha çox xəbərdar olan və ən çox dindar olanına bax, daha sonra hökmü yerinə yetir. Yeri gəlmişkən, əgər sənin rəvayətdən fərqlənən bir fikrin varsa, onu bizə şərh etməyə cəhd etmə. Çünki Zürarənin yalnız nəql etmək haqqına malik olması düşünülə bilməz ki, sən də istədiyin kimi şərh edəsən. İmamlar öz ardıcıllarını bu şəkildə tərtib edərək vəzifələri bölüşdürməkdə və məzhəbin ən ağır şəraitdə belə tab gətirməsini təmin edən istehkamları qurmaqda idilər. İmam Mehdi əleyhissalamın kiçik qeybət dövrü gəldi. Bu müddətdə cəmiyyət imamın onlar arasında mövcudluğu halından onun qeybəti halına keçid üçün hazırlaşırdı. İmam Mehdi əleyhissalam da şiyənin əsaslarını alimlərə müraciət etməklə möhkəmləndirməyi bu iki yolla tamamlamışdı. Bunlar hədis rəvayəti və insanlar üçün fətva verməkdən ibarətdir. 329-cu il böyük qeybət dövrünün başlanğıcından indiyənə qədər 1100 ildən çox vaxt keçmiş və alimlər hədis ravilərinin davamı olaraq eyni istiqamətdə yola davam etmişlər. Nəcəf yaxud da qum elmi hövzələrində əsas qayda budur ki, müctəhid rəvayətlərin öyrənilməsində və istinbat mələkəsinin gücləndirilməsində son dərəcə bacarıqlarını sərf etmədikcə müctəhid ola bilməz. Misal üçün, Seyyid Əli Sistaninin elmi şəhadət naməsini götürək. Əgər onun elmi həyatının mütaliəsinə başvursan, onun öz ustadlarından əldə etdiyi şəhadət namələrin şahidi olar, rəvayət və fətva fəaliyyətlərini açıq aydın görmüş olarsan. Seyyid Xoyinin şəhadət naməsində deyilir, "Mən kafi, təhsib, fəqih və istibsar kimi dörd əsas kitabdan rəvayət edilməsi mənim üçün mötəbər olan rəvayətləri məndən rəvayət etməyi ona icazə verirəm. Allaha həmd olsun ki, məqsədə çatmış, istəniləni əldə etmiş, istəyə nail olmuş və ictihad mələkəsini hasil etmişdi." Şeyx Hillinin şəhadət naməsində deyilir, "Cənaba böyük şeyxlərimizdən gələn və mənim üçün rəvayət edilməsi mötəbər olanları öz sənədlərimlə rəvayət etməyə icazə verirəm. Onunla müzakirələrim çox olmuşdu. Onun ictihad mərtəbəsinə çatdığını və istinbat etməyə qadir olduğunu gördüm." Şeyx Tehraninin şəhadət naməsində deyilir, "O, bütün vaxtını dini elmləri, xüsusilə rical və hədis elmlərini əldə etmək üçün sərf etmişdi. Bütün şeyxlərimdən bütün sənədləri ilə olan rəvayətləri məndən rəvayət etməsinə ona icazə verirəm. Habelə, onun digər elmi dərəcələrinə və ictihad rütbəsinə çatdığına fiqh və üsul sahələrində yazdığı digər əsərləri də şahidlik edir." Şübhəsiz, sizdə belə bir sual yaranır ki, ictihad, fətva vermə və təqlid imamların dövründə mövcud idisə, və öncəki hədis raviləri də bugünkü hədis raviləri ilə eynidirsə, o zaman Əhl-i Beytin təqlidi məzəmmət edən hədislərinin təfsiri nədir? Cavab bundan ibarətdir ki, təqlidi məzəmmət edən rəvayətlər təqlidin digər bir mənası haqqında danışır və onun bizim mövzu ilə hər hansı bir əlaqəsi yoxdur. Lakin,
Bəziləri insanlar arasında çaşqınlıq yaratmaq məqsədi ilə kəlmələrin oxşarlığından sui-istifadə etmişlər. Məsələn, Vəhabilər Fatimənin Mushəfi sözündən istifadə edərək, bizi müsəlmanların Quranını tanımadığımız və bizdə Qurandan başqa bir Mushəfin olduğu ilə sıxışdırırlar. Onlar bununla Mushəf kəlməsinin yalnız Quran üçün işlədildiyini zənn edən insanların sadəliyindən istifadə edirlər. Lakin bu kəlmə lüğətdə kitab mənasında işlədilir. Bir qrup da onlarla eynidir. Təqlidin məzəmməti üçün istifadə edilmiş mənaları bilərəkdən qarışdırır və bununla cüzi psixoloji provokasiya yaradaraq səndə ağıl yoxdur, sənə gülürlər və s. kimi sözlər deyirlər. Bunun da qurbanı sadə insanlar olur. Məsələnin sizin üçün aydın olmasından ötürü təqlidin istifadə edildiyi mənaları qeyd edək. Birincisi, etiqadda təqlid, yəni Allahın təkliyi, nübüvvət və imamət kimi məsələlər. Bu kimi məsələlər əminlik əldə edilməli olan məsələlərdir. Və bu barədə heç kəsin rəyinə tabi olmaq olmaz. Mərci təqlidin yanına gedib, ondan nübüvvətə iman gətirim ya yox deyə soruşmaq düzgün deyildi. Çünki bu cür təqlid tamamilə batildir. Çünki adı əqidədir. Yəni, haqq olduğunu bildin və qəlbini ona bağladınsa, qurtardı getdi. İkincisi, qiyas əhlinə təqlid. İmam Sadiq əleyhissalamın dövründə Əhl-i Beyt tərəfdarlarından olmayan bəzi şəxslər özlərini alim hesab edir və insanlar üçün fətva verirdilər. Hər hansı bir məsələdə tərəddüd edib cavabını bilmədikdə, bir az fikirləşir, qiyasa və əqli istihsana ehtimal edirdilər. İstihsan şəxsin öz qənaətinə uyğun fətva verməsidir. Onlar da öz növbəsində təqlid kəlməsini yüngülləşdirərək ucuz tutmuşlar. Bu mənada da təqlid tamamilə batildir. İstisnasız olaraq təqlidi məzəmmət edən bütün rəvayətlər, Şeyx Səduh və Şeyx Mufid kimi alimlərin sözləri təqlidin bu iki növünü nəzərdə tutmuşdu. Əks təqdirdə Şeyx Mufidin bir tərəfdən təqlidi məzəmmət edib, digər tərəfdən isə əməl edilməsi üçün risalə yazması qəbul edilməzdi. Necə ki, sonradan da görəcəksiniz. Üçüncüsü, fəqihlərə təqlid. Yəni, öz əməlini boyunbağı kimi alimin boynuna qoyaraq, ey fəqih, mən mütəxəssis deyiləm və öz ruzi və yaşayışımla məşğul olduğum üçün minlərlə rəvayətlə məşğul olmağım qeyri-mümkündür. Sizin ixtisasınız isə bütün bu rəvayətlərdən şəri hökmləri çıxarmaqdır. Mən öz əməlimin məsuliyyətini boyunbağı kimi sizin boynunuza qoyuram. Mənə şəri hökmün xülasəsini ver, deyirsən. Düzgün təqlid və hədis ravilərinin yolunun davamı da məhz budur. Qalır sonuncu sual. İmamların zamanından sonra ortaya çıxan üsul və rical elmi, əməli risalə kimi yeni məsələlər barəsində fikriniz nədir? Bu əlavə artırmalar hesab olunurmu? Həqiqətdə bu sual bir nəfərin torpağa toxum əkməsi kimidir. İllər sonra geri döndükdə həmin toxumun böyük bir ağac olduğunu görür və öz-özünə bu ağac hardan gəldi deyir. Bütün bunları bir-bir izah edəcəyik. Üsul elmi. Bu elm sizə hökm üçün ümumi qayda verir. Məsələn, bu elmdə əsalatul ibahə adlanan bir qayda vardır. Bir əsrdən çox sonra dünyada qazlı içkilər adlanan yeni növ içkilər zahir olur. Fəqihlərə belə sual ünvanlanır. Bu cür içkiləri içmək icazəlidir, yoxsa yox? Belə olduqda fəqih əsalatul ibahə qaydasını tətbiq edir və deyir, özünün haram olduğunu bilib onu tərk edəcəyin şeylərdən başqa hər şey sənə halaldır. Yəni, əgər Quran və sünnəni araşdırdıqda, bu şeyin haram olduğuna dair dəlil tapmadıqda, onun mübah olduğu hökmünü veririk. Toplumda zahir olan hər bir yeni şey də bu cürdür. Onlar fəqihlərin mikroskopu altına girər. Əgər haramlığına dəlil varsa, haram hökmünü verirlər. Əks təqdirdə, avtomatik surətdə əsalatul ibahə qaydasına müraciət edirlər. Təbii ki, hökmlərin çıxarılmasının bu cür asan olduğunu təsəvvür etməyin. Bu sadəcə olaraq bir izahdır. Bu qaydanı təsis edən və onu birbaşa olaraq deyən şəxsə gəlincə, o, İmam Sadiq əleyhissalamdır. O, Hişam İbni Salimə, bizə düşən sizə üsulu öyrətmək, sizə düşən isə onu hissələrə bölməkdir. Bu sözü ilə hədis ravilərini üsul elminə sövq edən də İmam Sadiq əleyhissalamdır. Məlumat üçün qeyd edək ki, üsul elmində ilk kitabı yazan da İmam Sadiq əleyhissalamın tələbəsi, Hişam İbni Həkəm olmuşdu. Bu elmin inkişaf etməsi və alimlərin 10 əsrdən bu yana etdiyi cəhdlərin üst-üstə yığılması ilə böyüməsi isə təbii haldır. Bu elmin misalı kimya, tibb, astronomiya və bu kimi digər elmlərin misalı kimidir. Rical elmi. Bu elmdə həmçinin yeni bir şey deyil. Çünki imam əleyhinə yalan və dedikodu əvvəl də mövcud idi və hal-hazırda da mövcuddur.
Bu səbəblə də insanlar imamın zamanından bəri ravinin etibarı layiq şəxs olması barəsində çox sual edərdilər. Məsələn, Əbülxəttab doğru yoldan azmış və İmam Sadiq əleyhissalamın əleyhinə əcaib sözlərlə dedikodu edərdi. İnsanlardan biri sözlərin yanlış və ya doğru olmasından əmin olmaq üçün İmam Sadiq əleyhissalamın yanına gəldikdə, İmam, əgər ona bu qəbildən hər hansısa bir şey demişəmsə, Allah ölülərimin müsibətində mənə savab, dirilərim üçün isə mənə nimət əta etməsin, deyərək cavab verir. Bir şəxs İmam Rıza əleyhissalamın yanına gələrək, ondan canım sənə fəda olsun. Mənim dini məsələlərdən ehtiyacım olan hər bir şeyi soruşmaq üçün sənə əlim çatmır. Yunis İbni Əbdurrəhman, etibarlı şəxs demək. Mən ondan ehtiyacım olan dini məsələləri öyrənə bilərəmmi deyə soruşduqda, imam bəli deyə cavab verdi. Yaxşı, fərz edək ki, alimlərin rical elmində olan tədqiqatlarına ehtiyac duymayıb, birbaşa kafi kitabına müraciət edirsən. Kitabı açırsan və bu rəvayət sənin qarşına çıxır. Əshabımızdan bir qrup Əhmədi İbni Məhəmmədin, İbni Fəzzaldan, o da Sələbə İbni Meymunun Məhəmməd İbni Qeysdən, o da İmam Cəfər Sadiq əleyhissalamın Allah salamın aşkar deyilməsini sevir, deyə buyurduğunu rəvayət edir. İndi sən rəvayətin doğru olub olmadığını bilmək istəyirsən. Bunun üçün qarşında iki yol vardı. Əgər desən ki, Şeyx Quleyninin nəqlinə etibar edərək, onun ancaq siğələrdən rəvayət etdiyini hesab edirəm, onda bu da təqlidə qayıdış, Quleyninin rəyi və rical elmindəki təsdiqləmələri ilə əməl etməkdir. Yox, əgər mən başqalarının təhqiqlərini qəbul etmirəm və özümün araşdırdığım zəruridir deyə deyirsənsə, bu özü-özlüyündə çox gözəl bir şeydir. Hədisin sənədinə nəzər sal və əshabımdan bir qrup sözünün mənasının nə olduğunu dəqiqləşdir. Gör Əhməd İbni Muhammed, İbni Fəzzal, Sələbə və Muhammed İbni Qeys kimdir? Əgər Muhammed İbni Qeys, Muhammed İbni Qeys ənsaridirsə, o məçhuldur. Yox, əgər Muhammed İbni Qeys bəcəlidirsə, o siqədir. Yox, əgər Muhammed İbni Qeys əsədidirsə, bu halda da məsələ tamamlanmır. Belə ki, əgər Əbu Qudamədirsə, o da məçhuldur. Yox, əgər Əbu Nəsrdirsə, o siqədir. Sürətli şəkildə üzərindən keçdiyim filankəs filankəsdən, o da imamdan rəvayət etmişdi şəklində ifadələr eşitdikdə, bunların asan məsələ olduğunu təsəvvür etmə. Alimlərin gecələri yuxusuz keçirmiş və Peyğəmbər Əhl-i Beytinin rəvayətlərini yalan və sui istifadədən qorumaq üçün ravinin etibarlığı kimi mümkünsüz olan bir məsələni mümkün hala gətirmişlər. Əgər istəyirsənsə, video çarxı saxla və gör. Əməli risalə. Fəqihin hazır fətva verməsi üçün qarşısında 3 vəzifə vardı. Rəvayətləri cəm edərək, hər hansı bir rəvayətin itməməsi və yaddan çıxmaması üçün ayıq sayıq olmaq. Bu mərhələ üçün rəvayət kitabları vardı. Daha sonra bəhs-i xaric adlanan elmi mətbəxə daxil olur və bu mərhələdə diqqəti yalnız bir nöqtədə cəmləyir. İmamın məqsədini dərk etmək. Bu mərhələnin kitablarından Seyyid Xoyinin 50 cildlik ensiklopediyası və 24 cildlik hədis ravilərinin lüğəti kitablarını misal çəkmək olar. Bunlar hər bir fətvanın dəlilləri ilə doludur. Daha sonraki mərhələ isə hədisin dilinin sadələşdirilməsi və rəylərin xülasəsini yazmaq mərhələsidir. Seyyid Xoyinin bəhs-i xaric mərhələsindəki 74 cildlik kitabı 2 cildlik kitabında xülasələşir. Bu, əməli risalədir. Əgər bir kəs mən hazır risalə istəmirəm, mənə onların dəlillərini göstərin desə, buyursun, bir addım geri atsın və 74 cildlik kitabı öyrənsin, dəlilləri görsün. Xeyr, mən rəvayətləri sizin heç birinizin müdaxiləsi olmadan istəyirəm desə, o zaman buyursun, geriyə ikinci addım atsın və əsas rəvayət kitablarını öyrənsin. Əgər öz ömrünü elm uğrunda tükətmək istəyirsə, buyursun, rəvayət kitablarında mövcud olan bu rəqəmlərə baxsın. Hədis kitablarındakı bu rəqəmlərə bax və özün fikirləş. Əgər sən səhər saat 8-də iş üçün evdən çıxır, axşam saat 6-da evə geri dönürsənsə və qarşına fikhi bir məsələ çıxırsa, sən bu rəvayətləri nə zaman oxuyub bitirəcək və şəri hökmü çıxaracaqsan. Əgər istəyirsənsə, video çarxı saxla və gör. Bəsit və müxtəsər risalələr vasitəsilə şəriətin insanlar üçün sadələşdirilməsi böyük qeybət dövrünün əvvəlindən başlamışdı. O vaxtdan mövcud olan əməli risalələr çoxdur. 1058 il bundan öncə Şeyx Səduqun Əl-Hidayə kitabı. O zaman da bu cür şübhələr davam edirdi. 1026 il bundan öncə Şeyx Müfidin Əl-Muğniyə kitabı. O zaman da eyni hal idi.
763 il bundan öncə Mühəqqiq Hildinin Şərail İslam kitabı. İşin yaxşı tərəfi isə budur ki, o vaxt Facebook və elektron ordu yox idi ki, insanlara Mühəqqiq Hildinin kəlamı, məsumun kəlamı deyil, deyə car çəkilsin. Şeyx Məhəmməd Həsən Nəcəfinin 173 il bundan öncə qələmə aldığı risaləsinə gəlincə, o zaman abhava nisbi sakit idi. Çünki təqlidi tərk edən cəmaat bütün şübhələrini xərcləmiş və insanlar onları yaxşı tanıyırdılar. Bunlar yazılmış yüzlərlə risalələrdən nümunə olaraq seçilmiş risalələrdir. Çatdıq Seyid Kazım Yəzdinin 102 il bundan öncə qələmə aldığı və ən sistematik tərtibə sahib olan Ürvətül Vüsqa kitabına. Daha sonra Seyyid Muhsin Həkiminin 70 il bundan öncə yazılmış və hazırda daha məşhur olan Minhacüz Salihin kitabı gəlmişdi. Müctəhidlər bu kitabı əsas olaraq ələ almış və onun nümunəsində risalələr yazmışlar. İnsanların imama olan sevgisindən, onun zühuruna olan həsrətindən sui-istifadə edib, məhdəvilik və İmam Mehdi ilə bağlılıq iddia edən, onlarla azğın fəaliyyətlər qeybət dövründən indiyə dək çıxmış və hazırda da çıxmaqda davam edir. Bunlardan bəziləri İmam Zaman əleyhissalamın xüsusi olan bir babı ismi ilə, bəziləri də Yamani yaxud da İmamın oğlu adı ilə üzə çıxmışlar. Yüz illər ərzində bu azğın fəaliyyətlər qarşısında yeganə maniyə və sədd insanları bu cür fikirlərdən uzaqlaşdıran alimlərin mövcudluğudur. Mənimlə razılaşarsınız ki, bu alimlər barəsində olan bu şübhənin nəyə görə olduğunu anlamağımız üçün kifayətdir. Təqlidə şəkk edən şəxs zəhinləri təhrik edərək, sən məsum imamın sözü ilə adi bəşərin sözü arasında seçim sahibisən, deyir. Sözsüz ki, hamımız imamın sözünü seçirik. Lakin üsluba diqqət edin. Görün ki, alimlərin rəvayətləri şərh etməsinə və hökmlərimizin istinbatına etiraz edənlər, eyni zamanda təqlidi məzəmmət edən hədisləri bizə şərh edirlər. Nəticə olaraq, alimlərin təqlidini tərk edib ona təqlid etməyimizi istəyirlər. İmam Hadi əleyhissalam buyurub, əgər İmam Məhdi əleyhissalamın qeybətindən sonra ona doğru çağıran, ona tərəf yol göstərən, Allah höccətləri ilə onun dinini qoruyan, Allahın zəif olan bəndələrini iblisin toruna və nasiblərin hilələrinə düşməkdən xilas edən alimlər olmasaydı, Allahın dinindən çıxmamış bir nəfər belə qalmazdı. Lakin gəmi sahibi gəmini və onun əhlini qoruyub saxladığı kimi, onlar da zəif qəlbli şiyələrimizi qoruyub saxlayırlar. Onlar Allah yanında ən fəzilətli şəxslərdir.